Sentyabrın 15-də Azərbaycan Texnik Universitetində Bilik Günü münasibətlə tədbir keçirilib. Universitetin rektor əvəzi Xalıq Yahudov tələbələri, onların valideynlərini, müəllim və tədbir iştirakçılarını Bilik Günü münasibətlə təbrik edib. Yahudov deyib ki, Azərbaycan Texnik Universiteti gənc nəslin təlim tərbiyəsində, elm və təhsilində mütəxəssislərin hazırlanması prosesində müstəsna rol oynayıb və bu gündə bu rolunu davam etdirməkdədir. Rektor əvəzi qeyd edib ki, texniki istiqamətli universitetlər bütün dünyada təhsilin əsas lokomotivi hesab olunur. Bu baxımdan da vurğulamaq yerinə düşər ki, Azərbaycan Texnik Universitetində 19-cu əsrin sonlarından başlanan təhsil prosesi Azərbaycana minlərlə yüksək ixtisaslı mühəndis kadrları bəxş edib. 19-cu əsrin sonlarında Azərbaycanda Ali Texniki Məktəb fəaliyyətə başlayıb. 1920-ci ildə bu məktəbin bazasında neft sənayesi, memarlıq, inşaat və elektromexanika şöbələri olan Bakı Politexnik İnstitutu yaradılır. Lakin sonralar o dövrdə neft istehsalına olan maraqdan irəli gələrək, institutun əksər ixtisaslarını neft sənayesi ilə bağlı ixtisaslar təşkil edir. 1950-ci ildə isə universitet üçün yeni mərhələ başlayır. SSR-nin tərkibində böyük sənaye ölkəsi olan Azərbaycanda texniki sahənin inkişaf etdirilməsi hava su kimi lazım idi. Buna görə də Bakı Politexnik İnstitutu ikinci dəfə yaradılır. Xalıq Yahudov bildirib ki, bir neçə universitetin, institutun, kollec və texniki peşə məktəblərinin formalaşması üçün baza rolunu oynayan Azərbaycan Texnik Universiteti yarandığı gündən Azərbaycanda texniki sahənin inkişafı ilə yanaşı, ictimai-siyasi mühitin formalaşmasında, vətənpərvərliyin təbliğində eləcə də Azərbaycanın dünyada təbliğ işində müstəsna rol oynayıb. Rektor əvəzi qeyd edib ki, bu il Azərbaycanda tələbə adına qazanan hər 20 abituriyentdən biri ümumilikdə 1821 nəfər Azərbaycan Texniki Universitetini seçib. Bu tələbələrin isə 20% 500-dən yuxarı bal toplayıb. Cabir Məmmədov, Cəlil Əcəbli, Səs TV.